vererek suretimizi. Görem, uşaq evində mən neçəl 3 yaşında qalmışam. 3 yaşından sonra mən 18 yaşım olubdur, çıxmışam. 19 yaşım olanda mənim. Gəldi, məni çöldən götürdü arvad, bir dənə arvad. Dedi, mən Şəmkirdə yaşayıram, sənə narad olma, köməkli eləyəcəyik, dəstək olacaq. ...20 gün işlədəndən sonra dedi, sən xəstəsən, nə bilim, işləyə bilmərsən. Hən? Çıxartdılar evdə məni, qovaladılar. Ne qalmışam belə, hara gedirəm, deyirlər ki, sən əlirliyim var, əyğında problem var, işləyə bilmərsən. Hən? Dedim, niyə işləyə bilmərəm? Dedi ki, işləyə bilmərsən, sənədin düz döyür ona görə. Bir də mənim... Sudurqam var, epilepsiyam var, ayağımda problemim var. Mən bir ayağım uzundur, bir ayağım görəkdir. Mən gəzə bilmirəm, güclə özümü gəzdirirəm. 13 ildir mən belə şəraitdə yaşayıram, uşaq evindən çıxandan sonra. Gəldim, axtara-axtara mən belə şəraiti tapdım, belə yeri gördüm, burada yatmağa başladım. Pasında çörək var, onu götürürəm. Ram gətirəm burada, suyla içirəm, yerəm. Ram heç kim mənə sahib olmur, heç kim dəstək olmur. Mən axırdan axıra bu kafeyini işlədən uşaqlar gəlib dip-dip bala, quru çörək yeməklə bir şey alınmır. Gəl, mən sizə yemək verim. Sağ olsunlar ki, bir neçə gün mənə yemək... Musiqinin səsini alın. Öncə onu deyim ki, Rasimlə bağlı axtarış gedir. Hələ ki, bir nəticə yoxdur, amma indi bağlantını izləyəcəksiniz saniyələr sonra. Və buradan tamaşaçılara deyirəm, əgər bizim mənə çoxlu yazılırlar ki, güya, yəni güya yox, dəqiq səs eşidilmir kanaldan, səs eşidilmir. Elə bir probleminiz varsa, düzəlməyibsə, dərhal zəng eləyin. 050-501-0147-yə qaynar xətlərimizə zəng eləyin, görək hələ də o problem qalıb yoxsa yox. Və valideynlərini axtarırsan, elə mi oğlum? Bəli. Yəni, heç bir məlumatın yoxdur onlarla bağlı. Xeyr. Mən demək olar ki, 2005-dən çıxmışam uşaq evindən, 18 yaşım olanda. Sonra gəlmişam Razinə, Razinlə bir padiyazın içində qalmışam. Sonradan gəlmişam bu tərəflərə. Düz demək olar ki, 2005-dən bəri mən belə yollarla əziyyət çəkirəm, bilmirəm. Hara gedirəm, deyirlər ki, yaxşı, o uşaq evinə getdin, soruşdun mu ki, məni kim haradan almışsınız, məni kim gətirdi, bura qoydu? Mən soruşmağına soruşmuşam, məli. O, həmən o uşaq evi də bir cəhə köçüb, 11 saylı internat evinə.
Mən oradan soruşdum, getdim. Dedi ki, səni mühafizə formasında bir post patrol gətirib qoyubdur bura. Çox güman ki, atılmış bir uşaq. Şahin, qısa ara yoxsa bağlantını verirsiniz? Rasimlə bağlı axtarışlar gedir, əziz tamaşaçılar. Mən qeyd edeyim ki, 58 gündür Rasim axtarılır, amma hələ ki, heç bir nəticə yoxdur. Artıq bilirsiniz ki, imişli kənarına çıxıbdı axtarış. Yəni, yaxın rayonlar, Saatlı, Biləsu var. Yəni, çox təəssüf edirəm. Çox təəssüf edirəm. Verilişin bitməsinə az qalıb, dəqiqələr qalır. Mən arzu edirəm ki, bu son... yəni, 7-yə kimi sizə xəbər verməyi arzu edirəm. Və mən bugün səhər də Rasimlə bağlı bir xəbər almışdım. Mikrofonu varmı? Ruhiyyə, bir dənə... Anasına mikrofon ver, Gülxanımın. Bağlantını yaradın, Şahin. Skype-la bağlantı yarad. Tamam, Skype-la yaradın. Mətanət xanım. Bəli. Qızınızı o uşağı müalicə üçün verdikdən sonra yola salmaq istəyirəm, Şabrana. Ay xanım, danış da, əvəzinə danışacağım. Aşağıda birinci mərtəbədə mənə az qalırsan ki, boğub öldürəsən. Çünki mən bu ailədən qorxuram, açıq sizə deyirəm. Mən də elə istəyirəm. Bir saniyə deyənin, mən bu ana baladan qorxuram. Məni şantaj edərlər deyə, mən bunlarla nə danışıram, nə olur hamısını kameralara çəkirik. Hə, biz kameralara, ona görə də indi bura çıxartmışam ki, qızı göndərirəm Şabrana, milyonlarla tamaşaçının qarşısında. Nə deyirsən, Mətanət xanım? Mən də razıyım. Yəni, mən boşanma istəmişdi də məndən, düzdür? Bəli. Boşanmasına kömək etdim. Bir dənə özü istəmir, bunu mən istəyirəm. Uşağın müalicəsini istəyirəm, çünki o özü istəməyib bunun. Mən artıq o uşağın bərbat vəziyyətdə olduğunu görmüşəm. Yox, mən də uşağın müalicə olmağını istəyirəm. Dəfələrlə sizdən xahiş eləmişəm bunu. Mən burada görməmişəm sizin xahiş elədiyinizi onun Xoşqədəm xanıma. Mən bir dənə sizdən onu eşitmişdim, dediniz ki, nəvəm dəlidir. Yox, Xoşqədəm xanım özü bilir. Yox, mən burada nə sizin, nə Gülxanımın, mənim uşağıma kömək edin Xoşqədəm xanım, mənim nəvəmə kömək edin sözünü eşitməmişəm. Mən ancaq burada Gülxanımın geyimlərini izləmişəm bu verilişdə. Xoşqədəm xanım özü bilir, mən dəfələrlə ondan xahiş eləmişəm. Valla Xoşqədəm xanım nə deyirsə efirdə deyir də, efirdən kənarda... Mən efirdən kənar demirəm. Müzakirə olunursa... Bəli, efirdən, yox, efirdən kənar dediklərimi də hamısını videoya çəkir uşaqlar. Otaqda kamera var, qeydə alırlar. Çünki mən dediyim kimi, mən qorxuram. Qorxuram deyəndə mənə nə inəyəcək? Sadəcə fakt, yəni fakt qarşısına qoyun deyə. Heç əməyinizi zayi edəcəklər. Bəli, əməyim zayi olmasın deyə düz deyirsən. Və mən açıqcası düşünürəm ki, Gülxanım Bakıda qalmalı deyil. Yox, Bakıya... Səsinizi çıxardın, xanım. Mən də istəmirəm Bakıda qalmağını. Gülxanım o anasını eşidirdi ki, özü qərar versin. Mikrofonu götür. Çatdı arzusuna, istədiyi Şabran. Maması deyirdi bu arzusuna. Arzusuna çatdı, hə? Arzusuna deyəndə ki, hər kəsən öz ölündə, obasında olmalıdır. Necə yəni? Yəni, burada kirayələrdə qalıb, ondan sonra burada o paltar, bu paltar göstərməklə iş olmur. Yox. Düzdür mü? Deyir. Düzdür. Özün də deyirsən ki, mənim qohumlarım hamısı qəşəng iş adamlarıdır, marketləri var, nə bilim, broilerləri var. Qohumlarımın marketləri yoxdur. Broilerləri var. Orada götürməyəcəklər. Necə? Yəni, orada işləyə bilməz. Niyə işləyə bilməyir? Mən sizə danışdım. Yox, yox, bir dəqiqə, niyə işləyə bilməyir? Deyir, orada işlə götürmürlər daha artıq. Niyə? Bura gəlməyinə görə. Necə? Deyirlər ki, daha artıq onu orada işə götürməzlər. Niyə də? Niyə sənin qohumların və burada özünü öldürmürdü ki, Gülxanım gəlsin? Hə,
herkesin yanında dedi ki Şabran'a gez. İndi gedeceksin Şabran'ı görüm kim. Şabran'da indi mecbur değil ki sen Sabah'da işleyesin. Niye mecbur değil? Neyle saklasın balalar? Orada işe götüren değiller deyir onu. Ay hanım. Sen deyirdin ki halan oğlu seni işe götürdü. O sözü niye deyirdin? Onu görem ama deyirdin. Bak indi sözüm üstüne gelirsin. Ama ki menem deyirdin kohumlarım. He. Ben bu sözü ilk önce demişim. Yine de deyirim benim kohumum yoktu. Yo indi kohumlar onlar bunu buraya gelmeyini göre herkes demek onunla elini üzülür. Herkesin yanında tərifləmə ki benim kohumlarım var. Mənə kohumlar olsaydı ben buraya niye gelmiştim? Kohum sana dedi ki. He ne dedi? İşe düzeldirim seni. Sen niye kabul edemedin? Ben aynı gittim harada düzeltti. He. Niye gelme? Sen niye kabul edemedin? Sen dedin hala benim uşaqlarımı kapıdan kovuldu. Sen kulak asmayıp geldin buraya. Benim uşaqlarımı kapıdan diye sizge niye deyirsen hele sözü? Düzündü deyirəm, bu acığınıza gəlir. Bəli, bax onun haqqı var, həqiqətən də. Heç bir qohum, nə dayı, nə əmin, nə bibi, nə xala bu qıza sahib çıxmayıb. Heç biri gəlib burada deyirdin, göndərirəm Şabrana. Onun bibisi onun çox sahibsin. Şuan məsələsi bayramda gəlir qolu çəkməyə, qısa bir ara verək. Nə bibisi?